Bir əziz tamaşaçılarımız, qeyd elədiyimiz kimi İpək Yolu 12-ci Beynəlxalq Musiqi Festivalı davam edir hal-hazırda Şəkidə və canlı bağlantıya qoşulacağıq telefon vasitəsilə bizə bu festival haqqında ən son məlumatları verəcəklər. Azərbaycan Bəstəkarlar İttifaqının sədri, xalq artisti Firəngiz Əlizadə hal-hazırda bizi eşidir. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Doğma Şəkidədir. Buyurun Firəngiz xanım. Sabahınız xeyir, bəli, biz gözəl Şəkidəyik hal-hazırda. Və artıq büyünləri üçüncü günüdür festivalımızın. Çox uğurlu başladı bizim festivalımız İntizar Operası ilə Marxal Yay Teatrında. Dünən də çox isti qarşılayırlar qonaqlarını. Bəli, bəli. Və İlham Məllim həmişə bizimlədir. Bilirsiniz, şəhərin rəhbəri, icra hakimiyyətinin rəhbəri bütün konsertlərdə iştirak edir, gözəl çıxışlar edir və hamıya, qruplara festivalın yeni simvolunu təqdim edir. Nə gözəl. Firəngiz xanım, həqiqətən də orada olmasaq da o kadrları izləyirik, bilirik ki, möhtəşəm keçir, hər şey yüksək səviyyədədir. İstəyərdik bizə bir balaca da, əgər sir deyilsə, festivalın son iki günündə təqdim olunacaq, repertuarla bağlı məlumat verəsiniz. Doğma şəkilləri, eyni zamanda müxtəlif ölkələrdən gələn musiqi sevərləri nələr gözləyir? Məhz iyulun 6-sı və festivalın son günü, iyulun 7-sində. Hələ ki, fürsət var 2 gün ərzində, özünü Şəkiyə çatdırmaq istəyənlər ola bilər. Buyurun, buyurun. İndi bugünləri Qazaxıstan qrupu çıxış edəcək, sonra sabah Özbəkistan qrupu çıxış edəcək. Bundan başqa bizim həmişə musiqi kollecində görüşlərimiz olur. Bu görüşlər çox gözəl keçir. Bunlara belə master class da demək olar, ustad dərsləri demək də olar. Biz Bəstəkarlar İttifaqının fəaliyyəti haqqında onlara məlumat veririk. Onlar öz problemləri, lazım olan, misal üçün kitabları sifariş edirlər, notları sifariş edirlər. Biz də gətiririk o kitabları onlara təqdim edirik. Və bundan başqa, təbii ki, onların konsertləri olur. Axşam, deməli, dediyim kimi, Üzbəkistan bir qrupu gəlib, onlar çıxış edəcəklər. Və son gün 7-sində bir günü demək olar ki, bütün proqramı Ulu Öndərimizin 100 illiyinə həsr edirik. Orada hərbi orkestr çıxış edəcək, vətənpərvərli ruhunda, Heydər Əliyevə həsr olunan mahnılar səslənəcək və sonuçda Fikrət Əmirov adına filarmoniyadan gələn böyük bir kollektiv çıxış edəcək. Bu mahnı və rəqs ansamblı Ağaverdi Paşayevin, xalq artisti Ağaverdi Paşayevin rəhbərliyi ilə.